Dünyada və Azərbaycanda baş verənlərdən xəbər tutacaqsınız. Axşamınız xeyir olsun. Xəbər bələdçiniz mənəm Jalə Həsənli. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Rusiya Prezidenti Vladimir Putin, Prezident İlham Əliyevə telefonla zəng edərək onu yubileyi münasibəti ilə təbrik etdilər. Birinci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmə 20 minə yaxın şəxsi əhatə edəcək. Təfərrüatlar İTV Xəbərdə. Daha 50 şəhid ailəsi və müharibə əlili mənzillə təmin edildi. Terrorçuluqda təqsirləndirilən Ermənistan vətəndaşlarının məhkəməsi keçirildi. Daşkəsəndən Kəlbəcərə elektrik xətti, Zağalı və Əhmədli yarımstansiyalarının açılışı oldu. İndi isə təfərrüatı ilə. Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və oğulları Heydər Əliyev Xocavənd rayonunun Hadrut qəsəbəsinə səfər edib, burada hərbi hissənin açılışında iştirak ediblər. Açılışda çıxış edən dövlət başçısı bildirib ki, bugün Ermənistan ordusu yoxdur. Əgər Ermənistan yenidən bizim üçün təhlükə mənbəyi olmağa cəhd edərsə, onların axırı 2-ci Qarabağ müharibəsindəki kimi olacaq. Biz heç vaxt imkan verə bilmərik ki, ərazi bütövlüyümüzə hər hansısa bir təhdid yaradılsın. Ölkə hüdudlarından kənarda olsa da, əgər bu təhdidi biz görsək, heç kim bizi dayandıra bilməz. Necə ki, 44 gün ərzində nə qədər bizi dayandırmağa çalışdılar, nə qədər bizi hədələdilər, təzyiq etdilər, təhdid etdilər, heç kim bizi dayandıra bilmədi. Sonra dövlət başçısı birinci xanım və oğulları təlim mərkəzi ilə tanış olub və təlim fəaliyyətini izləyiblər. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Prezident İlham Əliyevə telefonla zəng edib. Türkiyə Prezidenti, Prezident İlham Əliyevi yubileyi münasibəti ilə təbrik edib, ona Azərbaycanın firavanlığı və inkişafı naminə fəaliyyətində yeni-yeni uğurlar və möhkəm cansağlığı arzulayıb. Prezident İlham Əliyev göstərilən diqqətə və təbrikə görə Türkiyə Prezidentinə minnətdarlığını bildirib. Dövlət başçıları Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə daim yüksələn xətlə inkişaf etdiyini vurğulayaraq, əməkdaşlığımızın bundan sonra da genişlənəcəyinə və möhkəmlənəcəyinə əmin olduqlarını bildiriblər. Rusiya Prezidenti Vladimir Putin, Prezident İlham Əliyevə telefonla zəng edib. Vladimir Putin dövlət başçısını yubileyi münasibəti ilə təbrik edib, ona fəaliyyətində uğurlar və möhkəm can sağlığı arzulayıb. Prezident İlham Əliyev göstərilən diqqətə və təbrikə görə Rusiya Prezidentinə minnətdarlığını bildirib. Dövlət başçıları strateji tərəfdaşlığa əsaslanan Azərbaycan-Rusiya dostluq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyini qeyd edərək, əlaqələrimizin bundan sonra da möhkəmlənəcəyinə əmin olduqlarını bildiriblər. Telefon söhbəti zamanı Soçi görüşü məmnunluqla xatırlanıb, əməkdaşlığımızın perspektivləri ilə bağlı məsələlər müzakirə edilib. Qazaxıstan Prezidenti Kasım Jomart Tokayev, Qırğız Respublikasının Prezidenti Sadır Japarov, Özbekistan Prezidenti Şavkat Mirziyoyev, Ukrayna Prezidenti Vladimir Zelenski, Tacikistan Prezidenti Emomali Rəhmon, Gürcistanın Başnaziri İrakli Qarabaşvili və Rusiya Federasiyası Federal Məclisi Federasiya Şurasının sədri Valentina Matviyenkaya da Prezident İlham Əliyevə telefonla zəng ediblər. Onlar Azərbaycan Prezidentinə yubileyi münasibəti ilə təbriklərini çatdırıblar, ona möhkəm can sağlığı və dövlətçilik fəaliyyətində uğurlar arzulayıblar. Birinci vitse-prezident Mehriban Əliyeva özünün Instagram səhifəsində Prezident İlham Əliyevlə bağlı paylaşım edərək dövlət başçısını 60 illik yubileyi münasibəti ilə təbrik edib. Mehriban Əliyeva uzun illərdir hər birimiz, hər bir Azərbaycanlının qəlbində yaşayan istəyini və müqəddəs arzusunu çin etdiyinə görə dövlət başçısına minnətdarlıq edib. Birinci vitse-prezident bildirib ki, ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi kimi böyük missiyanın yerinə yetirilməsi də məhz Prezident İlham Əliyevin yenilməz iradəsinin sayəsində mümkün olub. Müzəffər Ali Başkomandan Prezident İlham Əliyev Qarabağı əlləri ilə dirçəldənlərin məktubunu oxuyacaq. Məktub 3.0 qurucu sənədli filmini bugün saat 21:35-də İctimai Televiziyada izləyə bilərsiniz.
Sosial Tədqiqatlar Mərkəzinin İnam İndeksi jurnalının 6-cı buraxılışında Azərbaycan Prezidentinin fəaliyyəti ictimai rəydə qiymətləndirilib. Sorğu zamanı 1162 respondentin rəyi öyrənilib. Sorğuda iştirak edən vətəndaşların Prezidentə inam etibadı 91,2%. Tam etibar edirəm kimi yüksək səciyyələnir. Sorğu nəticələrinə görə Prezident qələbənin memarı kimi qlobal platformalarda intensiv çıxışları ilə zəfər tariximizi uğurla beynəlxalq aləmə tanıdır 93,6%. Zəfərin tarixləşdirilməsində vətəndaş iştirakçılığını və ümumilli həmrəyliyi stimullaşdırır 85,7% təşkil edib. Ölkə əhalisinin prezidentə inamı 90%-in üzərindədir. Və bu rəqəmlər ümumən onun göstəricisidir ki, həqiqətən də prezident bütün siyasi, mənəvi, əqidə və digər parametrlər üzrə mövqələrindən asılı olmayaraq hamı üçün birləşdirici liderdir. Daha 50 şəhid ailəsi və müharibə əlillərinə mənzillər verilib. Şəhid ailələri və müharibə əlillərinin mənzillə təminatı proqramı bu il 5 dəfə genişlənib. 2021-25-ci illərdə daha 11 min, o cümlədən 2021-ci ildə 3 min mənzil və fərdi evin şəhid ailələri və müharibə əlillərinə verilməsi nəzərdə tutulub. Bu il artıq 2800, ümumən ötən dövrdə isə 12 min şəhid ailəsi və müharibə əlili mənzil və fərdi evlə təmin edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin sözlərinə görə, vətən müharibəsindən sonra şəhid ailələri və müharibə iştirakçıları, erməni terrorundan zərər çəkənlər daxil olmaqla 40 min insan sosial dəstəklə əhatə olunub, onlara dəstək yönümlü 46 min xidmət göstərilib. Şəhid ailələrinə və müharibə ailələrinə ödənilən prezident təqaüdlərinin məbləği orta hesabla 60%, bəziləri isə 2 dəfəyə yaxın artırıldı və onların maddi təminatı ciddi şəkildə genişləndirildi. Cənab Prezidentin dünən imzaladığı digər bir sərəncam isə 1-ci Qarabağ müharibəsində xəsarət alaraq əlillik qazanmış bizim qəhrəmanlarımızın sosial müdafiəsinə yönəlibdir və 97-ci ilin avqustun 2-sinə dək aldığı xəsarət nəticəsində əlil olmuş bizim əskərlərimizə 1-ci qruplar üzrə 8800 manat, 2-ci qruplar üzrə 6600 manat, 3-cü qruplar üzrə 4400 manat məbləğində bir dəfəlik ödənişin həyata keçirilməsinə dair qərar verilibdir. Prezident İlham Əliyevin imzaladığı fərmana əsasən 1-ci Qarabağ müharibəsi əlilləri bir dəfəlik ödənişlərlə təmin olunacaqlar. Qeyd edək ki, bir dəfəlik ödəmələr 20 minə yaxın şəxsi əhatə edəcək. Əməkdaşlarımız bir dəfəlik ödəməni alacaq şəxslərlə həm söhbət olub, onların təəssüratlarını öyrəniblər. Bir dəfəlik ödəməni alan şəxslər arasında 2-ci qrup Qarabağ əlili jurnalist Rey Kərimoğlu da var. Qazilərimiz artıq bu pul alacaqdır. Dünyasını dəyişən qazilərimiz var ki, bu pulu gözləyirdi, ala bilməmişdi. İndi onların ailə üzvləri alacaqdır. Yəni, belə deyək də, mən hamının yerinə sevinirəm. Yəni, özüm də sevinirəm, mən də o vəsaiti alacağım, dövlətimə təşəkkürümü bildirirəm. Ən yaxın qohumlarını döyüşdə itirən, özü isə minaya düşərək yaralanan Qarabağ qazisi Məhəmməd Həsən Həsənov da bir dəfəlik ödəmə ilə təmin olunacaq. Bu günlərdə hamınız bilirsiniz ki, bizim hər bir qazilərimiz sevinçlidir. Bütün bölgələrdən hər birisi zəng vurur və biz həqiqətən də cənab prezidentin bu fərmanı verəcək günü gözləyirdik və bilirdik. Təbii ki, müharibədən əvvəl şəhid ailələrimizə də bu şamil olunmuşdu. Həmin ki zamanda qazilərimiz səs çoxluğu ilə bir el birliyi ilə deyirdi ki, birinci şəhid ailələrimizə şamil olsun, ikinci bizə. Bir dəfəlik ödəmələr 20 minə yaxın şəxsi əhatə edəcək. Ödəmənin məbləğinə gəlincə... Birinci qrup əlillik müəyyən edildiyi təqdirdə deməli 8800, ikinci qrup əlillik müəyyən olunan şəxslərə 6600, üçüncü qrup əlillik müəyyən olunan şəxslərə isə 4400 manat məbləğində deməli bir dəfəlik ödəmənin verilməsi müəyyən olunmuşdur. Bir dəfəlik ödəmənin verilməsi qaydaları isə Nazirlər Kabineti tərəfindən 2 ay müddətində müəyyən ediləcək. Dövlət büdcəsində məhz bir dəfəlik yardımların həyata keçirilməsi üçün 50 milyon manat vəsaitin ayrılması nəzərdə tutulub. Bütövlükdə 20 minə yaxın vətəndaşımızın bu bir dəfəlik yardımdan istifadə edəcəyi gözlənir. Yardımlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən plastik kartlar vasitəsilə ödəniləcək və 1-ci Qarabağ müharibəsində iştirak etmiş 50-lik dərəcə salmış vətəndaşlarımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etməklə həmin yardımları da qısa zamanda almaq imkanlara malik olacaqlar.
Qeyd edək ki, bir dəfəlik ödəmənin verilməsi qaydasına dair təkliflərin hazırlanması, bu istiqamətdə yerinə yetiriləcək işlərin əlaqələndirilməsi məqsədi ilə komissiyanın yaradılması nəzərdə tutulur. Ayfər Nizaməddin qızı Zaur Ağamir, İTV Xəbər. Bugün Daşkəsən rayonunun Zağallı və Əhmədli kəndləri ərazilərində müasir tələblərə uyğun tikilərək istifadəyə verilən Zağallı və Əhmədli elektrik yarımstansiyalarının açılışı olub. Elektrik xətlərindən biri birbaşa, digəri isə Əhmədli stansiyasından keçərək Kəlbəcərə ötürülür. Daha ətraflı sürətdə. Yeni 110 kilovoltlu Kəlbəcər elektrik yarımstansiyasının hava xətlərinin 20 kilometrlik məsafəsi Daşkəsən rayon ərazisindən keçirilir. Həmin xəttin üzərində 110 kilovoltluq Əhmədli yarımstansiyası da inşa olunmuşdur. Yarımstansiyanın qurulması ilə Daşkəsənin 30-a yaxın ucqar dağ kəndi 24 saat dayanıqlı keyfiyyətli elektrik enerjisi ilə təmin olunacaq. Ümumən, Əhmədli yarımstansiyasının yaradılması hesabına Daşkəsən rayonunda 3500 abonentin enerji ilə təminatında müsbət dəyişikliklər, böyük müsbət dəyişikliklər baş verdi. Yarım stansiyaların istifadəyə verilməsini Daşkəsən rayonunun iri yaşayış məntəqələrindən olan Xoşbulaq, Zağalı, Qazaq yolçular kəndlərinin sakinləri sevinçlə qarşılayıb. Elektrik fasilə ilə verilirdi işıqlarımız. Çox çətinlik çəkirdi, əsasə də yay aylarında. Çünki biz Xaşbulaq kəndində mən yaşayıram. Xaşbulaq kəndinə turizm məkanı olduğuna görə qonaqlarımız çox olurdu, elektrikimiz çox zəif olurdu. Şükür, bugünkü günə biz bu problemdən azad olduq. Əsasən küləkli havalarda, qış aylarında yükləmələr artdıqca işıqlarda kəsilmələr əmələ gəlirdi. Və onun təmiri ora, bura, yəni bir xətt dözmürdü. Elektrik xətlərindən biri birbaşa, digəri isə Əhmədli stansiyasından keçərək Kəlbəcərə ötürülür. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Daşkəsən. Bugün terrorçuluqda təqsirləndirilən daha iki Ermənistan vətəndaşı Sarkisyan İşxan Aşotinin və Rafaelyan Vladimir Otarinin məhkəməsi keçirilib. Sabunçu rayon məhkəməsinin inzibati binasında Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Elmin Rüstəmovun sədrliyi ilə keçirilən prosesdə hakim təqsirləndirilən şəxslərə bir daha hüquq və vəzifələrini izah edib. Daha sonra İşxan Sarkisyanın vəkili vəsatətlə çıxış edərək müdafiə etdiyi şəxslə görüşə şərait yaradılmasını xahiş edib. Vəsatət təmin edilib. Proses yanvarın 10-una qədər təxirə salınıb. Valideyn məktəbdə övladından pul alındığını iddia edir. Məktəb direktoru isə bunu şərböhtan adlandırır. Söhbət Sumqayıtda yerləşən Hacı Zeynalabdin Tağıyev adına 6 saylı orta məktəbdən gedir. Əməkdaşımız Hürü Əliyeva bugün adı çəkilən məktəbdə olub, digər valideynlərdən həmin məktəbdə pul yığılıb-yığılmaması ilə maraqlanıb. Övladları həmin məktəbdə təhsil aldığına görədimi, yoxsa həqiqətənmi o məktəbdə pul yığılmadığındandımı, valideynlər bunun həqiqəti əks etdirmədiyini deyiblər. Bu dayanmadan pul yığır. 2 manat, 3 manat, 5 manat, 1 manat. Məktəbdə stol sunur, gəlir bizdən alır pulunu. Nə bilim, nə əyriliklər olur bizim pullarımızdan düzəldir. Nə qədər vermişsən? 200 manat vermişəm uşaqlarımın istədiyim müəllimi salmaq üçün. Nə qədər? 200 manat. Bu barədə görüntülər sosial şəbəkələrdə yayıldı. Eyni məktəbin, eyni sinifində oxuyan iki şagirdin valideyni məktəbdə pul yığılması ilə bağlı şikayətlərini sosial şəbəkələrdə bildirdilər. Biz isə məktəb haqqında səslənən bu iddiaların həqiqətə uyğun olub-olmamasını öyrənmək üçün yollandıq adı hallanan məktəbə. Kiçik bir araşdırma apardıq. Məktəbin qarşısında övladlarını məktəbə gətirən valideynlərdən indiyə qədər pul alınıb-alınmamasını öyrənməyə çalışdıq. Mənim uşağım birinci sinif toxuyub, hələ ki elə söhbət yoxdur bizdə. Bəlkə yuxarı sinifə bilmirəm. Bizdə hələ ki olmayıb. Yox, yox, yox. Xeyr, bizi almayıblar. Daha sonra sosial şəbəkələrdə şikayətçi olan valideynlər Tünzalə Əlimərdanova və Aytən Həsənova ilə telefon vasitəsilə əlaqə saxladıq. Onlar müsahibə verməsələr də telefonla şikayətlərini çatdırmaq istədiklərini dedilər. Pul matirdi, kesik gedib, hamısı pulla bilər. Nə qədər verirsiniz təxminən? Elə bir fond pul yığılır ildə 2 dəfə, yanvarda, bir də sentyabrda 10 manat. Hər dəfə, hər ayda 2 dəfə, 3 dəfə pul yığılır. 2 manat summativdən pul yığırıq, 1 manat yığırıq, remont stol pulu yığırıq. Sonra markerdi, nə bilim, A4 vərəqlərdi, hamısının pulunu bizdən alırlar. Biz hazırda adı rüşvət qalmaqalında hallanan Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən 6 salı məktəbin qarşısındayıq. İndi məktəbə daxil olub məktəb haqqında səslənən bu iddiaların doğru olub olmadığını öyrənməyə çalışacaq.
Məktəbin direktoru İradə Məmmədova həmin şagirdlər 7C sinifində oxuyan Həsən Həsənov, Aydın və Ayşə Əlmərdanovaların valideynlərinin dediklərini şər böhtar adlandırdı. Direktor valideyn Aytən Həsənova ilə dəfələrlə müəllimlər arasında problemlər yaşandığını bildirdi. Məktəbdə heç bir adla pul yığılmır. Hansı sinifdə valideynlər öz razılığı ilə ya test uşaqlara çıxartdırmaq istəyirlər, ya hansısa öz uşaqları üçün, hansısa bir iş ya təhsil üçün nəyisə eləmək istəyirlər, o öz işidir, biz bu işlərə qarışmırıq. Uşağın yer dəyişməsi sinifdən sinifə ya bir məktəbdən o biri məktəbə elektron şəkilində keçirilir. Valideyn özü portalda şəxsi kabinet açır, uşağın yerini dəyişə bilir ya sinifdən sinifə ya başqa məktəbə. Çəkiliş zamanı məlum məsələ ilə bağlı Təhsil Nazirliyinin əməkdaşları da məktəbdə yoxlamalara başladılar. Araşdırma tam başa çatdıqdan sonra isə bu məsələdə kimin haqlı, kimin haqsız olacağı ortaya çıxacaq. Hürü Əliyeva, Zaur Ağamir, İTV Xəbər. Təhsil Nazirliyinin dəstəyi və 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə Heydər Əliyev Sarayında Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni ilə həsr olunmuş Yeni İl Möcüzəsi adlı musiqili əyləncəli tamaşa təşkil edilib. Tədbirdə şəhid ailələrinin övladları, valideyn himayəsindən məhrum olmuş və sağlamlıq imkanları məhdud uşaqlar üçün internat məktəblərinin və ümumtəhsil məktəblərinin şagirdləri iştirak ediblər. Musiqili əyləncəli tamaşada 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin Teatr Dərnəyinin gənc aktyorları, rəqs kollektivlərinin uşaqları, gənc vokalçılar maraqlı proqramla gənc tamaşaçıların qarşısında çıxış edərək nağıl qəhrəmanlarını canlandırıblar. Belə hörmətli tamaşaçılar, bu həftəlik mənim sizə çatdıracaqlarım bunlardan ibarət idi. Sağ olun, salamat qalın.